Masallı şəhərində Heydər Əliyev fondunun təşəbbüsü ilə 140 yerlik 4 nömrəli yeni körpələr evi uşaq bağçasının təməli qoyulub. Təməl qoyma mərasimində Masallı rayon icra hakimiyyətinin başçısı Şahin Məmmədov və aparatı, millət vəkilləri Sultan Məmmədov, Anar İskəndərov və Məşhur Məmmədov, həmçinin ictimaiyyət və media nümayəndələri iştirak ediblər. Bağçanın təməl qoyma mərasimində çıxış edən icra başçısı bugünün əlamətdarlığını, tariximizdə əbədi yer tutduğunu və Heydər Əliyevin Azərbaycan xalqının tələbi ilə Naxçıvandan Bakıya, mərkəzi hakimiyyətə gəlişini xatırladı. Daha sonra millət vəkilləri və Heydər Əliyev fondunun gənc təmsilçiləri çıxış edərək bir daha yeni tikintiyə görə ölkə rəhbərinə və birinci vitse-prezident Mehriban xanım Əliyevaya təşəkkür ediblər. Bugün uşaqlarımızın fonunda, bizim onların simasında bugün biz bu bağçanın tikintisinin təməlini qoyduq və bir daha onu göstərdik ki, Azərbaycan 93-cü ildəki qurtuluş günündən sonra artıq öz davamlı iqtisadi inkişaf dövrünə qədəm qoymuş bir ölkə kimi bugün Möhtərəm Cənab Prezidentimiz İlham Əliyevin simasında həmin dövlət siyasi xəttini davam etdirir. Və bugün bizim tariximizin ən şərəfli səhifəsi olan vətən müharibəsində qəlbəmizi qeyd etməklə yanaşı, biz bugün ölkəmizin davamlı iqtisadi inkişafını həyata keçiririk və bütün Avropa regionuna, bütün bizim öz regionumuza yenə də həmişə olduğu kimi humanist, sülhsevər siyasəti təbliğ edirik. Və mən çox sevinirəm ki, bugünkü uşaqlarımız bizim arzumuz olduğu kimi, Cənab Prezidentin həmişə qeyd etdiyi kimi, şəhidlərimizin xatirəsini daimi öz ürəklərində yaşatmaqdan ötürü, biz bugün o uşaqlarımızın üzlərində, simasında, onların dediyi şeirlərdə bir daha onu gördük, dövlətimiz qüdrətlidir, dövlətimiz güclüdür və Azərbaycan dövləti rəhbərlik səviyyəsində hər zaman uşaqlarımızın inkişafına xüsusi diqqət yetirir.